Salam əleyküm, kimə xoşat həmşəkum. Umri Dodo TV, Asara rayonu Pensadiyədə. Ama Umri Arif müəllimi, qonağım. Mehmanım hoşuma qədər Arif müəllim. Çox nəcun. Sağ olun, həmişə qonaq olun. Arif müəllim, azından keçmə veçanda sorun müəllim onun qoqarda. Zəhmət nüboşda haqqada bana Kekap pajanamın, dardadıl bakamın, hala bünamın, tıkun ruhunu da var da, onun için de soru. Pencu pencada nana kuba 1955'de. Demeli hafta demici soru orta mektep muruknya, çok muruknya, ağla kıymetiyle. Hemine soru dahil ben de nakuna api, esa adepi uğuttan. Ha, beli. Ha, riyaziyat fakülte dahil ben orta mektep. Çan soru riyaziyat müellimi konkarda? Mı çalışı soru stajesi. Çevi düz nime. Riyaziyat müellimin kuka. Bistirde soru. O bunda nime. Bistirde soru ma. Riyaziyat müellim. Bistirde soru vazife de kuka. Kuka vazife de. Dava heş soru. Kuka vazife de kuka. Direktör muavini zavuç. Aha. Çu soru direktörün kuka. Bəli. Am sor. Çılı çu suçma müəllimiz. Ya müəllimin kokardı bu ağlının tərbiyə oldu. Bəli, bəli, bəli. Bəli. O gün dəniyor. Həminə dövrədə. O gün dəniyor. Uğundan im. Aşağı aşağıda müəllimiyyəti verim bir dənə. Bəli, ixtisasım verim bir dənə. Aşır ölçüler. Mı işte ixtisası tədris qaydası istirahat qaydı. Ama bildim, şimdi olmayanlar, kusat hemşakım, az bu sözde şeyde... Şimdi 15'te. Az bu sözde şeyde, bildim demek ki, müəllim de tıp taşından, az da sabun verdim, xabar mısın ki, hapı çünüşü de yani. Adetən, bəbə, bəkə mehmon olmayanlar, deyil bəy, evre bəkə daş, avşaya işte şagirdim, avonuş çamasa ve iç bir yer. Bıtmıyor. Uğurunum ama. Yani bu müddət kadar... Bu vatandan, bu da bu. Mesela, Naku fizik edici tədrisi jurnalist bir kvant esbi. Bəli. Matematika bu şkol esbi. Bəli. Matematika bu şkol jurnali peşdə də, əyu riyaziyyat dərnəyi bəbədə. Riyaziyyat da dərnə gedəb, əlim ki, cür və cürə Respublikanku nominisin. Bu tem usturun nomçu bəbinin bu əyu. Mö qalay bir dərnək təşkil qoyun məktəbədə. Baba, çamine sorun değil. Bəli, ım haradasa 80-ci sürü söhbəti, 82-83. Deməli, dərnəki nomunu kvant. Bəli, həminə deməli, matematika bu şkoli jurnali və misalına da, aynı iş təbii müəllimlər üçün təklif olunur, şagirdlər üçün təklif olunur. Həmin şagirdinin cavab koy və çəmə, pensiya məktəbi nom, eqini və matematika bu şkoli jurnali. 80-80-80-ci sürü. Hesi. Ki qoy jurnal desin, bəni deyək. Bu ki, onu deyək, deyəsədən şəhədək. Peşo, seylə çıbın misal, işlənim tərtib qorda. Jogla rubrika esbi, deməli, fizik əriyəcə jurnalda, müəllimlər üçün təklif olunur. Müəllimlər üçün təklifim qorda, qabulan bu, əbşan dərcən qoyayım. Da metodik isə? Bəli. Peşo, Leningrad Dövlət Universiteti Olimpiyada davrındadır. Bəni qalar Rus dilədə məktub olmayı. Bu tip, bəs, Arif müəllim. Amma bir dəqiqə şuan məktəbdə çıxar riyaziyyatı həvəs ki, şagirdin etsin. Şun təvini cavabı ka, bu da Çama Universiteti Pencöylü yübileydə amın iştirak qan olimpiyada da. Dedik burada da. Əvi braşur aşan bu anda bir seylə sual kitabçası. Deyəm qoy, bəni sualı ve çətini. Bu ki? Ve çətini dağla deməli sual etsi, PMC sinifi bu detvə yonza min sinif. Üçtən da fikir qoy ki, yu iştirak nıqəş, Baftinki, baftinki zundani. Dağla sinifim seçmiş koy. Aha. Seçmiş koy yoksa vojni? Vojni mi? Ha, tolçik yapmış ama onları. Çıma o meydana seçiyor. Hala bünüm, pensar diye de çok nabat tolçik yapmış. Çıma çamın kuçu çamın. Peynimizi sinifim piyade. Gıla demeli yukarı sinif, dami sinif. Toys baba da en yukarı sinif dami. Demeli hırdanım heli koy. Tanışım koy ama çalışma. Çalışma çatın. Olimpiyada diye. Babadan anlatıyorum, nasıl anlatıyorum, işte rakım kardan. PMC sınıfında Ruhullayev, demeli o İlham müəllim, Pişut'da kılan Domin sınıfında Zahidov Nadir kılan Zəkəriyev Murat. Ha. Babun da da bir. Babunun da sədə davam edir. Çığın babuna salın burada mı? Məlim şimə numun qatda. Babunun tərcümə mün koy bir Rus dili. Rus dilə də bəyib babuan deyil. Məntiqi olaraq izah mün koy. Həm Tolşa Zuni zında, həm Tolşa Zuni, Ulusa Zuni deyib olimpiyadadan var. Bəli. Babun işin üçün koy məktubu ilə babuan deyil. Yəni çabun işdən yazı mün babuan deyil. Və mən qıda orada və bəni
ikinci dərəcəli, yəni... Dəminə dərəcəli, hə? Dəminci dərəcəli diplomuma bağlıma. Haa, təbrik olun. Çımı bu tabura da çıb, pensə uğur bir, yəni. Mənim, harib mənim, eşək dəbbəşin. Yəni, silsilə, şimdə olimpiyonada, həm iştirakın qardı, turşıqda şirkətun qardı. Deyətə, bə, bəmran rosnə, ə, soveti dövr ədəb, yəni. Bəs, əsətinə dövrədə, mən qəbbəşə işlə gördü bəmə, əsətinə dövrədə, davam qardı, bədə, yəni. Əsənə dövrədə, çəbəbəşdə, çəmə, deməli, müstəqillik dövrəyə də, deməli, Bunkerədən işləyək o, bunkerədən çıxıb var, TGDK bunkerədən bunun üçün dəvət qoyayıb. Çoxun dəvət qoyayıb, testim nəmişdə bir. Sonan da bir baba dağıdır, cavabını astarım. Pensosa bir testim tərtib qoyurlar, işləm, müstəqil. Çıxı testim, deməli, həmə bankadayıb. Biz gələyəcə tədrisi banka isə dəvət. Bankadayıb. Mədərdənin məşğul bəsə, qıtta. Biz işləyin, tərif gördük. Tərif, o da məsələ sizə işləyin, tərif gördük. O da məsələ sizə işləyin, tərif gördük. Ən misalı çıxamam. Yəni, məsələ tərif gördük, işlə yazıcın da məni. Ən misalı çıxamam. Pensaqla testi çəyəyib. Pensaqla. Bəli, bəsə qura, bunun üçün dəvət qoy. TGDK, Afrika Batı YVSB, bunun üçün dəvət qoy, bir tez sizi orada ekspertlər, ən yaxşı test yazan məlum ki, mütham edirlər. Yəni, ən təkiş bud, yəni. Bəs təbbi ana yox, iştirakqa bunkerədə. Əmbə 2011-ci ilədə. Bunkerədəm iştirakqa 20-ci qrupi testin umun təhlib qo. Bəbədə. Əsə baxma qala çox sorun, hə? Maşallah, bəmi imkan duydu, hə? Şi ilə təmşək, vində əzləm. Çımısan, bəmə oy. Mən ərim əlim, bunkerədə qoqorda, çənacım püldür. Bəbə, bəcəmə büzüşün, sivi şəş monatlıq. Komiyyə. Bəbə nəşim bir qorluya dağlamış qoy. Çuka xurak isbiyə yox. Hər cürə şey. Hər cürə şey. Beşi əyib. Bəkə ki, çoxdur. Bəcəmə büzüşün, duy. Deməli, sivi şəş monat pül. Çorucmadır bura yox. Hə, amma 5 eşi, hə? Deməli, hə, haradasa saldır çalı üçün mənaq bildir. Ayrıq ki, zərfət üçün bu tərəfim var. Ayrıq, əsas məsələ, pülü söhbət niyə? Əsas məsələ üçün. Az bu, zərfətin bəqorunə keçim, çünki azam, bəşmə qlasa roqam. Boşuma müəllimim, boşuma onun və şoba bənim məsələdir. Yəni, iminətdə, minnət, seminət, çəminət, sünifi ekspertim, toşazımda da bəki topun. Azam və fəxir qardım, keçim o dostu. Dostu da ona ben, çəmə kitabın. Esa da soruyor bu ki, hələ ki, həmə Azərbaycanda jiyyət oluşun, həmə kitabın hozu bebəqişlər, həminə iminlədim, nəsəminə, çümünə sinifi kitabın bebəşən daxı dökmək iş mənim babindir. Yəni, bir çətin, ekspert qoqardı, yəni bir çətini. Həm riyazi azından ki, elm jüquyəb, teorim jüquyəb, şey, qayda qanun, amma çəmə təlşo zuni qayda qanunu şmazında ki, bir nəcən, həmə qəpşiyədən, şumana qavar, qəpşiyə okudosxanın kollequlan Buşman elə yadə buğutum, yəni ki, buşman təriyum edəkəm çiç buğutda, amma ki, yoda 5 dəqə qədəsi xoğalım. Şəhə, Maraq Atlantikədə mən iştirək o, Azərbaycan televiziyasədə qədər verilmiş ismi Maraq Atlantik. Mən iştirək o, Çəvi Qalib bəm. Məlik Baxış, baba evi ismi. Çaminə sor bəyəm. Haradasa 2000... Vistürçün bənə. Vistürçün bənə sözləm. Qoca təmşəkən, az bu qəybədəşiyədə, mən bu da çiçükü qəhbaşıyım bunun. Hələ mən də heç mən dənəyə işəm, rəstə həçərə də uğrunu səhə, uğurduğunu səhəsdə, maşallah, bu, jıqına odamın bu üçün məndən, ha, diddəşdər, suğuna çəməz ziyaləyə boylun, hezdən ki, məndən kənə odur, bu üçün toluş yanda zındanı, bu üçün toluş zındanı ki, çəcruğu ziyaləyə boğun istəyim. Amma umri, nəbra mangi deyədə, həzu vismində sor, pensər deyədəm. Əliyev, Arif müəllimin qədəm. Pensər də yela deyir. Əvə kəsun eyrizəndən, xosə təmşə haqqın. Əvə ki, bəyəndi qiymət qədəm o. Yəni, şüma çiç əpini bu utanan, şinə bu, yəni, şüma dələdi. Xos, bir dəmə ki, həmişə əmin anlamlı qobu. Çəmə ölkə qarqada qalib qobu. Amin. Onun səbər qalib olmuş mə qədəm. Yəni, Qarabağ həməcə Azərbaycanı qobu. Bəli. Çəvrə inkişaf ilə Azərbaycan yüksəlmiş bu. Varz bu. Ağlayan çədələdə. Bəli. Çəmə qürürəm və bu. Əmən, əmən, pidə. Həsəb buna. Ömrəyə, şüma vaxtın mənsə baxışanın. Əgər şüma qalışıyım bu pünə, az davam qardır bəzinin. Ancaq ömrəyə az təliyyət asdı və şüma qan məhman olmanıyım.
Ama dodak gəsti, səsor nimi ki, az dodak gəsti, işte zəhməti bir qardam. Umriyan Naktebra, Mangi qəzetim var da, Batoluş, Masallı, Lankum. Ostara qəzetim oxuna, işimə kayki dəşəm, dumə, əsar Umri Şangı, Dərəqəndəm, Çıxın Bəlik. İyən ki, xüsusə təmişəkın, yolun sıxını ne ki, seminlər tərtibada da, başıma başa böyləm. Aman başıma həm Azərbaycan Milli Elmlər Akademiya Elmi Şura qərar obeşə kitabı şuma açı rəhmətinizin. Yəni ki, başta rəhmətli dədəm aman başa. Bu mənim marağı nə ki, az dedə belsə şuma qədər jugo tolsa zvona da buram kardı kitabım var. Ancaq tolsa qam ya başıma başa dedim. Başta kongla navon piyə, başta kongla şagirdim piyə ay başa duyub başa. Yəni ki, piyə gəzir. Və navonun kolleqlonum da ancaq işte navona da hələ bu kongla piyə ay duyub başa. Oldu, sağ ol. Yəni çıma başıma da qədər baxşayı. Yəni bir fəxrim kardı ki, yəni şumataki ziyali ne zozanami ancak ki ve apime ki yani ama yani bu ne zun mu mangun adam şuma hozu babanam az ana xabarda olmam bu başanam yani ve apime ki şuma işte karda kon deto bir eser yani çelo ço sor yani çelo mellim kokardı yani ki hemen ve aktif hem direktör mavinin kokardı yani ço sor direktör mavinin davaş su direktör mavinin ço sor direktör Kada kayna başlamadı. Kada ameda bir. Bizde de sorar, müellim mi kuka? Bizde de sorar. O kadar ne yapıyorsun? Hiç o kapşaya terim terbiye doğru. Hiç o günlerim. Vazat tutayım ben. Şuma, ise bu şuma numanım gazetem vardı. Şuma hani sipreşim. Evet. Tolsa zonan ve çok kapşaydın Arif Meryem. Şuma bak dodo çiç noç kardı az, yani arzu. Arzu abi ki işte faaliyeti yemişe davam bıka. Bölgem küçüka malumatın huzu bıka. Boydan üçün hani, ən ağırlığı ziyalı manda, tıxı bu çıxışdı bu arada hiç gizlandı hani. Çama... Esam video bandım, haqqasını vazni. Bəli. İlə pensar da sək əsəm. Bəli, orzu qorudum ki, qazdi fəaliyyət həmişə davam bıqa. Şuma narada, şuma daşda, şuma təki boylun, daş çımı amisənlə bun, dodu manda arada. Əvvəldə qıla zan qardı, ha dodu qıla yazıyım işte, bunu qandım bu da, aş çorşu təki... Bu şuma umuva da xuzun, çizmozun deyə xuzun. Çin bəbəl, başıma zan bakam, çımı əlaqə nömrün, xoza tamışaq üçün, qəziti dümün tonlaya çımı əlaqə nömrün əsdin. Çə elektron var et, internetə də nuabədə, yəni kitubunla pəndizən, peştun adar qəzit əsdi. Yəni, şuma əsə jurnə sinədən ki, yəni yaş edəm, bir nərdə qladıqla sonunu qoduydum, yəni sin, yaş, tırka sonun qada-qada beşdən çara. Çiç şuma vote bəzinin və çəmə nüpərəsi. Çəmə nüpərəsi, şuma nə navun əsdi, maşallah, baba. Yəni, çiç vindən ki, əsə bəvə əxtunada jaqoni, əsə yəni bevəci, ya çox, şuma bəlli mən qoqarda, çanda sor, əsən bədə ağlın, azın da, məşmə bu çocuğu cəbəm onu, həm əsə də nüpərəsini qoqarda, qaşan-qaşan enir günsə, bəlli qoqarda, məsələşdən, əsə jaqon o qatda, maşallah, baba. İminci yəni ki... Harun bu qarşıda bəlli mi bəlli? Bəlli. Bəlli. Sözün imici tövsiyə bir ki, ilk növbədə işte dərsi çox puandır. Çünki çiçəsi bə elmədək. Elmli bu bu. Elmli bu bu və yolun hörmət bıqa. Beşlər rüqiyyən hörmət bıqa. Yəni ki, əmabıddam ki, çıxa udan bu bu. Çıxa udan. Çıxa udan çiçi. Yəni ki, həməkəsi çəbiş xoş bu. Əgər insuni, həmə kəsi hörmət üç qazdan çıxoq idi, məhəb çıxoq insuni. Mücruqa orzu qoydu. Şuma qədə toluşu qəpşəydi? Bəli, həmə toluşu qəpşəydi. Məhvun həmə toluşu zında? Toluşu zında, Türkiyən qəpşdən, toluşuyən qəpşdən, ancaq toluşu məhəb. Çıma əsla zında. Yəni, zunun dıqla, səqla zını, bebaç qeyil. Yəni, mani çərti bilir. Kalikasını bedən ki, məsəl ki, boladiyyə də çıma hövəcəm ki, mən istəmirəm uşaqlar toluşu danışdım, mən universitetə çıma çıxınlar, məsəl məllimiyorum. Ərcağına, məsəl cağı bir yerdə... Mən həmişəm qıta ki, toluşuyum, toluşuyan bəni, toluşuyan qəpşidəm. Bəsə mani bedəm, Rus dilən zindan, ingilis dilən müəyyən qədər zindan. Ay, do you speak in English? Bəli, yes. Abi, my name is Arif. I live in Pensar. Aha. My father's name is Yusuf. Oh, thank you very much. Oh my God, thank you. The great patriotic war began in 1941. Oh.
Super, what a wonderful. Güzeldi. Mesela beni mal ol, beni takışıyorum, beni takışıyorum. Beni mutlarım, beni mutlarım. Ve sabından hakikaten am sonun vote eşavı ne ki ama İngiliz adam ne ama abi ki et bana diye karda kalsın işte toluşu zavunu ki o hacılatına karşın kali kalsın başta ağlım bu denki başıma çeçe lazımı bu tam az toluşu zavuna da gazet namıştım kitabı namıştım mani hakaz toluşu zavuna da kokardı roza ne de az irade Amerika'da mani kezim de abi ki yani toluşu zavuna da kitap Nöşte, tercüme kardı, videon karşı, irada Dodo TV, Dodo Gazetinlikte sayete, ama konada zına bedem. Şumana işte Dastıriyan istek, Riyazet Elmiye'de ve Ovan Dünün istek. Ve sebep kudu başıma, azın da vurdum ki, davam bakanı. Şuma sini ev vakti ki, ise Çin Bepeş'ten pensa bunker müellim de ki, ise ım kamer, Çin Bepeş'ten kubatı, azın da nazirlik ya da az ben, ayı TYT istim müellim, Arif müellim. Şuma ım estafeti ben hiç kesin madanım. Bize de çok oy. Misal için, maşesli 5 yaşım tamam da, ancak mı işte müellimeti ku 5 ama. Mesela maşesli 5'de 5 tane müellimeti. Ancak mı işte, işte mektebede işte müellimeti doğum kurdum. Çünkü mektep, repetitorluk iyi. Yani ki, çakta zümesi, çakta güvemesi, işte elmi ve übemetin bahardan. Übemeti, müddavinden sevinmiş beden. Davinden şeyen az, çok beden. Bunda, çakta işte zana ümitleş bak ağılın. Akta misal için, işte hani ruhat iskardır. Yani batı eğitiyoruz bakarız, tamim beden. Ve şov. Hakikaten bana ziyarlı, bana müellimesi, düşmanımızın ve şovim. Ve şovim ki yuvmam, şımanım vindi. Ese bana hiç azabıdanan, ana darıgınamın, darıgınamın belik. Şanva sayı, bu da azam burasım, kısa tanışakın değil. Yani bandın aradı, bakı dodo peşi, sak salamat burası bayı. Ve sen bana... Ama şımarı ona kırdım, bana ona var. Ona, ama sabah alaba Çama berdas bir anlamda kalaba, harab oluyor, kalaba harab oluyor. Yani çama kalı bıtan garaba, am hara, hara çok yani çama zıvına da kalı kısmına şey bedeni. Ve sabana bu mem, rüji bayan, vakti bakım. Kısa tam şey kon, umri noyabra mangide, daha az vismin nasır, irada dodo umri penser diye devet. Ve sabana kudu amına da bama.